Azərbaycan musiqi mədəniyyətinin inkişafında böyük xidmətlər göstərən, professional vokal məktəbinin təşəkkülü və təkamülündə mühüm rol oynayan xalq artisti Bülbül Şuşa şəhərində yerləşən və 1982-ci ildən ev muzey kimi fəaliyyət göstərən bu evdən adlanıb. Prezident İlham Əliyev və birinci xanım Mehrəbəni Əliyeva ev muzeyinin açılışında iştirak etdilər. İmamlılı lider Heydər Əliyevin göstərişi əsasında Şuşa şəhər xalq deputatları səvetinin icraiya komitəsi 1982-ci il 31 avqust tarixli qərarı ilə Bülbülün doğulduğu və yaşadığı evin ev muzeyinə çevrilməsi barədə qərar qəbul etmişdi. 1982-1983-cü illərdə bina təmir olunaraq muzey ekspozisiyası qurulub və binanın önündə inzibati bina inşa edilib. Muzeydə Bülbülün uşaqlıq illərinə aid şəkillər, şəxsi əşyalarından bəziləri, o cümlədən onun qavalı da nümayiş etdirilirdi. Müzeydə Bülbülün yaradıcılıq, elmi tədqiqat, pedaqoji, ictimai fəaliyyətini əks etdirən 9000-ə yaxın sənəd toplanmışdır. Burada həmçinin Azərbaycanda yeni vokal məktəbinin yaradılmasında, xalq musiqisinin öyrənilməsi və təbliğində Bülbülün çox illik səmərəli yaradıcı işini təsdiq edən materiallar nümayiş etdirilirdi. Ev muzeyi 1992-ci ildə I Qarabağ müharibəsi zamanı erməni vandalizminə məruz qalaraq fəaliyyətini dayandırıb. 2021-ci il yanvar ayının 14-də Şuşa şəhərinə səfəri zamanı ev muzeyini ziyarət edən prezident İlham Əliyevin təbşirinin əsasən muzeydə aparılan təmir-bərpa və yenidən qurma işləri artıq başa çatıb. Bərpa işləri zamanı eyvana çıxan divarlarda suvaq altından daş üzərində yonulmuş ərəb əlifbası ilə iki yazı və günəş simvolunu əks etdirən təsvir aşkar olunub. Yazıların birində qurandan ayə, digərində isə evin tikilmə tarixi qeyd edilib. Divarın üzərində yeni aşkar olunmuş yazı əsasən bina 1788-ci ildə işə düşüb. Bina tipoloji mənsubiyyətinə görə Qaraqabğ və Azərbaycanın tarixi yaşayış binalarının xüsusiyyətini özündə əks etdirir. Otaqların daxili quruluşu Azərbaycanın ənənəvi evlərinə xasdır. Şuşa şəhərinin işğalı zamanı ev yararsız hala salınıb. Yükdaşıcı divarlarında çatlar əmələ gəlmiş və divarlar çöküb. Bərpa zamanı bütün yükdaşıcı divarların bü növrəsi möhkəmləndirilib, çat olan divar hissələrində yenidən qurmuşlar aparılıb. Binanın daxili otaqlarında çürümüş taxta döşəmələr yeniləri ilə əvəz olunub. Dam örtüyü, qapı və pəncərləri çürümüş və istismara yararsız halda olduğundan, binanın tarixi görkəmli qorumaq şərti ilə yenisi ilə əvəz edilib. Bülbülün ev muzeyinə məxsus həyət yanı sahə ilkin görkəmini saxlanılmaqla bərpa olunub. Hazırda binada Bülbülüm muzey ekspozisiyası qurulub. Ev muzeyinin həyətində Bülbülün yeni hazırlanmış büstü qaldılıb. Bülbülün Şuşa şəhəri işğal altında olduğu dövrdə vandalizmə məruz qalmış büstü isə Erməni vəhşiliyini nümayiş etdirmək məqsədi ilə saxlanılıb.